İranda 22 yaşlı Məhsa Əmininin ölümü ilə bağlı ölkədə kütləvi etirazlar davam edir. Bu məqamda İran polisi Məhsa Əmininin olduğu iddia edilən görüntüləri yayıb. Məlumata görə polis qadının döyülməsi ilə bağlı xəbərləri təksib edib və bildirib ki, məmurlarla Əminə arasında heç bir fiziki təmas olmayıb. Ölən qadının olduğu iddia edilən sözü gedən videoda isə polislə danışan qadının qəfil stula yıxıldığı görünür. Qeyd edək ki, ailəsi ilə Tehrana qohumlarını ziyarətə gedən 22 yaşlı qız Məhsa Əmini həbs olunub. O, əxlaqi təhlükəsizlik polisinə təhvil verildikdən bir neçə saat sonra komaya düşüb və xəstəxanada dünyasını dəyişib. Şahidlər, ailə və xəstəxana hesabatları bu gənc qadının təbii səbəblərdən ölümünü inkar edir. Lakin İran polisi onun ürək dayanması keçirdiyini, digər rəsmilər də başqa xəstəliklərə sahib olduğunu iddia edirlər. Qeyd edək ki, etiraz aksiyaları ölkənin Tehran, Təbriz, İsfahan, Şiraz və başqa böyük şəhərlərini də əhatə edib. Aksiyalar zamanı ölənlər və yaralananlar var. Bəzi yerlərdə aksiyaçılara qarşı silah da tətbiq edildiyi bildirilir. Etirazçılar hökumət binalarına hücum ediblər. Hətta bəzi yerlərdə İranın ali dini lideri Seyid Əli Xameyninin şəkillərini yandırıblar. Bundan başqa məcburi hicaba qarşı çıxanlar da baş örtüklərini yandırır. Siyasi analitiklər hesab edirlər ki, Əmininin ölümü İranda etiraz etmək üçün insanlara stimul verib.